Azərbaycanın BMT-nin davamlı inkişaf məqsədləri indeksində 5 pillə irəliləyib. Ölkəmiz mümkün 100 baldan 73,5-ni toplaya bilib. Və bununla da Azərbaycan hazırda dünyanın 163 ölkəsi arasında davamlı inkişaf məqsədləri indeksi üzrə 50-ci yerdə qərarlaşıb. Bu göstəriciyə görə Azərbaycan Cənubi Qafqaz regionunda 51-ci yerdə qərarlaşan Gürcüstanı və 66-cı yerdəki Ermənistanı qabaqlayır. Dayanıqlı inkişaf həlləri şəbəkəsinin müstəqil ekspertlər qrupunun hesabatındakı nəticə kifayət qədər yüksək sayılır. Belə ki, Şərqi Avropa və Mərkəzi Asiya regionuna bu indeks üzrə orta göstərici 71,6-dır. Qeyd eləyək ki, illik açıqlanan dayanıqlı inkişaf hesabatı hər bir ölkənin 2030-cu ilə kimi müəyyən edilən dayanıqlı inkişaf məqsədlərinə nail olmaq üçün hansı mövqedə olduğunu qiymətləndirməkdən ötürü aparılır. Hesabatda ölkəmiz yaxşı səhiyyə və rifah, keyfiyyətli təhsil, yoxsulluğa son, təmiz su və sanitariya, davamlı şəhərlər və icmalar, məsuliyyətli istehsal və istehlak, eləcə də iqlim dəyişikliyinə qarşı mübarizə, torpaq ekosisteminin mühafizəsi, məqsədlər üçün tərəfdaşlıq kimi dayanıqlı inkişaf məqsədləri üzrə irəliləyişə nail olub. Hesabatda müəyyən edilmiş alt məqsədlərə gəldikdə isə qiymətləndirilən 83 məqsəddən 35-ində irəliləyiş əldə etmişdi. Bu, qismən və ya nəzər çarpacaq dərəcədə irəliləyişlər əhatə edir. Eyni zamanda 7-si üzrə isə dayanıqlı inkişaf məqsədlərinə çatmışdır.